Girdim, yattım. Mutfaqda qaz var ya, tup. Tup, hə. Onu bilmirəm, biri açmış mı? Qaz dolub duran evə işıq yandırmışlar. Mutfaq taraf partlamış. Partlamış. Şey, alov mən tərəfə gəlir, mən də dururam, buna baxıram, nə eləyim bilmirəm. Alova baxırdı. Hə. Nə eləyim bilmirəm. Uşaqlar da yanındaydı. Yok, atamdaydı. Saçlarım bu kadardı benim. Saçlarım çok sevindim. Birinci saçım yandı. Sonra başıma taktı gelip düştü. Yüzeki yere yıkıldım. Alav içinden dürerken ellerim yapıştı kaldı. Koparamadım ellerim yerden. Tek ellerim sümükleri kalmıştı. Et beti yoktu bu ameliyat. Ola ola iyileştim. Artık hiçbir şeyim de kalmadı satacak. Nə zaman neçə dəfə əməliyyat oldun? 10 10 dəfə. kere. 10 kere. 2 kere kalbim durmadı. Yox, mən atmaram, nə mən uşağımın anası, mən tıbb bilənlər bilir, mən özümə görə nə qədər imkanım olub. Hər şeyimi satmışam, torpağımı, maşınımı, nə deyim sənə. Hə, sevirəm, uşağımın anası, nə deyim. Ben de seviyorum. Yine de can vermek lazım olsa vereceğim yine de. Onun üçün. Aman Allah. Əsl ailə nümunəsidir, dostlar. Hə, necə baxır sənə, nə edir məsələn? Bana yemek pişirir, yıkandırır beni. Paltarlarımı yıkayır, bakır, yemeğimi yedirir, dışarıya çıkartır. Sevir de beni.